Əgər Allah varsa, yeryüzündəki bu qədər xaosun səbəbi nədir? Tornadolar, zəlzələlər, getdikcə mütəmadi hal alırlar və təhlükələri artır. Məhz Məhəmməd Peyğəmbərin sallallahu aleyhi və səlləm söylədiyi kimi, dünyanın hər yerində yüzlərlə böyük təlafatlı zəlzələlər baş verib. Bunlarla yanaşı, xəstəliklər, zorakılıqlar, müharibələr, zülümlər, işğallar və soyqırımlar da baş verib. Bunların hamısı ciddi problemlərdir. Və əgər Allah varsa, niyə bütün bunlar baş verir? Bu sualı verən şəxsin demək olar ki, İslamın təməli haqqında belə anlayışı yoxdur. İslam heç bir vaxt bizə bu dünyanın bir cənnət olduğunu deməyib. Nə? Sən cənnətdə olduğunu düşünürdün? Gör, Muhammed Peyğəmbər nə deyir? O, bunu ən gözəl və təsəvvür edə bilməyəcəyən şəkildə izah edib. Əd-dünya sicnu mümin və cənnətul kafir. Bu dünya möminlər üçün zindan, kafirlər üçün isə cənnətdir. Bu dünyadakı həyatımız möminlər, yəni gerçək iman gətirənlər üçün bir zindandır və sadəcə inanmayanlar, yəni kafirlər, inkar edənlər üçün cənnətdir. İnsanlar iki qrupa bölünür, inananlar və inanmayanlar. İnananlar olaraq biz bilirik ki, bu dünya bizim gedəcəyimiz ən ağır yoldur. Çünki zaman sona çatdısa, bitdi, bu qədər. Artıq bundan sonra heç bir imtihanla sınanmayacaqsan. Amma öz imtihanlarının nəticələrini görməyə başlayacaqsan. Bunun necə olacağını sən bilirsən. Amma inanmayanlar üçün bura onların cənnətidir. Və buna görədir ki, onlar bütün gücləri ilə burada böyük işlər görmək istəyirlər. Ən gözəl maşınlar, gözəl evlər, ən yaxşı paltarlar. Onlar bunların ardınca gedirlər. Hesab günündə iki cür insan gətiriləcək. Onlardan bəziləri bu həyatda istədiyi hər şeyə sahib olub. Üstəlik ölüm anında belə ziyafət, yemək içmək istəyib. Digəri isə istədiyi hər şeyi əldə etməyib. Hətta ölüm ayağında ikən istədiyi tək şey az-azıq su olub. Amma onu da əldə edə bilməyib. Və hesab günündə istədiyi hər şeyə sahib olan kimsə cəhənnəmə atılacaq. Və ondan soruşulacaq. Xatırla ki, sənin hər şeyin var idi. Bəs bütün həyatın boyunca yaxşı nəsə gördünmü? O isə belə deyər. Vallahi, həyatın boyunca yaxşı heç nə görmədim. Heç bir şeyə sahib olmayan digər insan isə bu həyatında əziyyət çəkdi və cənnətə daxil edildi. Və ondan da soruşular, həyatın boyunca pis bir şey gördünmü? O isə belə cavab verəcək. Vallahi, bütün həyatım boyunca pis bir şey görməmişəm. Heç bir çətinlik görməmişəm. Niyə hər şeyə sahib olan kimsə cəhənnəmə atılmalıdır, digəri isə cənnətə qoyulmalıdır? Heç kim mükəmməl dərəcədə yaxşı deyil və heç kim də bütünlüklə pis deyil. Əslində, hər şeyə sahib olan o insan çox pis bir insan idi və beləcə Allahın nifrətini qazanmışdı. Yeri gəlmişkən insanlarda belə bir düşüncə var. Allah nə qədər pis olmasından asılı olmayaraq, hər şeyi və hər kəsi çox sevir. Xeyr, bu belə deyil. Bilirik ki, Allah sevəndir, vəduddur və yaxşı olan hər şeyi sevməyə hazırdır. Lakin eyni zamanda da və şədidul iqab, Allahın əzabı çox çətindir. Və Allahın nifrət etdiyi bu adam insanlara dəhşətli pis şeylər edib. Baxmayaraq ki, xırda yaxşılıqlar da etmişdi. Ancaq Allah etdiyi bu kiçik yaxşılıqlara görə onu bu dünyada mükafatlandırıb. O, hətta cənnətin qoxusunu belə ala bilməz və birbaşa cəhənnəmə atılar. Digər insan isə əslində çox yaxşı adam idi və Allah onu sevirdi. Amma o, bəzi pis işlər görmüşdü və səhvlər etmişdi. Ardıca da tövbə edərdi və Allah onun cəhənnəmin qoxusunu belə almasını istəmir. Tövbələrinə görə etdiyi pis işlərin cəzasını dünyada çəkməsinə izin vermişdi. Beləcə o, birbaşa cənnətə qoyula bilər. Dur və bu haqda düşün. Bir məna kəsb edirmi? Həqiqətən hesab gününə ehtiyac yoxdurmu? Başqa cür ətrafımızda dəfələrlə təkrar-təkrar baş verən hadisələri necə izləyə bilərdik? Zülümkarların, təcavüzkarların və zalimların tarix boyu təkrar-təkrar etdiklərini necə görə bilərdik? Sadəcə döyüş və savaşları qazanmaqlarını deyil, onların buraxdıqları xarabalıqları, etdikləri qətliyamları. Beləcə, həqiqətən də yaxşı, dürüst, yumşaq, əlaçıq, səxavətli və xeyirxah olan insanlar əziyyət çəkir və acından ölürlər. Bütün bunlar Allah Taalənin hikmətidir. Bu tipdə daha çox videodan xəbərdar olmaq üçün YouTube-da Bəyinə kanalına daxil ola bilərsiniz.